Azərbaycanın şəxsiyyətinə salam. Bu gün Sosial Tədqiqatlar Mərkəzinin 2 yaşı tamam olur. Bu mərkəz Azərbaycanda son 2 ildə baş verən bütün hadisələrin istiqamətində, gedişatında diqqət nəzərdə saxlayıb və digər tərəfdən əlini sözün əsl mənasında hadisələrin nəbzində saxlaya bilib. Və məhz bunun müqabilində biz ölkədə baş verənlərin əhali tərəfindən, ümumiyyətlə hansı qüvvələr tərəfindən necə qəbul olunduğunu da rəqəmlərlə şahid olma ola bilmişik. Deməli, hər bir halda bizi üçün məsələ tədqiqatlar mərkəzinin vacibliyi mütləqdir. Elə ona görə də real intervyuda Sosial Tədqiqatlar Mərkəzi rəhbəri Millət Vəkili Zahid Orucu bu istiqamətdə danışmaxsın və tək bu istiqamətdə yox. Sabah hər vaxtınız xeyir. Salamlayıram sizi, xoş gəlmisiniz. Təbrik edirəm 2 il ərzində hər halda kifayət qədər böyüş görmüsüz. Bu 2 ilə bir neçə dəqiqənin ərzində baxmaq istəyərdim. Ə çox təşəkkür eləyirəm. 2 il həm Yaşşam böyükdür həm də kiçikdir. Ona görə ki, zaman baxımından hadisələrin sürəti həddən artıq böyükdür. Mən bilmirəm, sizin qefirinizdə səsləndirmişəmmi? Amerika Birləşmiş Ştatlarının həyatında o dediyimiz informasiyanın sürəti baxımından çox ibrətəminiz bir misaldır. 1860-cı illərdə dövlət rəhbərliyinə qarşı bir hadisə baş verir və o xəbərin ölçən miqyasında yayılması 12 gün çəkir. Ancaq indi Twitter idarəçiliyinin müəlliflərindən olan ə, sabiq prezident Donald Tramp hansısa kiçik bir, ə, yəni öz mövqeyini bir tweetinə yazırdı və anındaca o 5 dəqiqənin daxilində bütün dünyaya, o cümlədən Azərbaycana və onun uşgarlarına qədər yayılırdı və bir də görürdün ki, hansısa bir tanış bir dost sorusur ki bu məsələlərin sonu nə olacaq? Hı -hı. Yəni təsəvvür edeyim ki artıq nə qədər qərar qəbul etmək prosesləri, informasianın bir tərəfdən ölümü, yenilərin yaranması, informasiya axınları böyükdür. Mən xatırlatmaq istəyirəm ki 2019-cu il belə bir tədqiqat mərkəzinin yaradılması Azərbaycanda prezident İlham Əliyevin yeni hakimiyyət quruculuğu siyasətinin məntiqinə çox bağlı oldu. İctimai rəy fenomeni onlu obyektiv öyrənilməsi onun beynəxaq elmi o metodlardan formalaşan ki mərkəzlərin iş təcrübəsinə dayanaraq həyata keçirilməsi proqnozlaşdırma işi tədqiqatların dövlət idarəçiliyində nəzərə alınması hökumətin fəaliyyətinin hakimiyyət nüsurlarının fəaliyyətinin cəmiyyətdə yoxlanılması bir indikator bir barometr yəni o ölçülərin aparılması o o cümlədən yəni ümumiyyətlə B mərkəzlərin siyasi nüfuzlarının əsas aparıcı şey onlarla ibarətdir ki, bu sferada cəmiyyətdə aparıcı o institutlardan, elmi mərkəzlərdən toparlanaraq vahid belə bir xab demək mümkündüsə, bir o bu cür mərkəzləşmənin getməsini təmin etmək. Nizamlanma vəzifələri belə nəzərdə tutulmuşdur. Qısa bir dövr ərzində əvvəlcə təşkilatlanma, texniki və sər kimi problemlərin həlli zamana apardı amma ondan sonrakı dövrdə gördüyümüz işləri bu masamız üzərində müəyyən jurnallarda, dərkələrdə, kitablarda əks etdirməyə çalışmışıq. Bunların adlarını sizə deyə bilərəm. Biz ilk dəfə dövlət rəhbərinə cəmiyyətin münasibətini hakimiyyətin yəni birinci şəxsi olaraq Prezident olaraq ona xalqın ə, münasibətini hər bir atlan addım ə, tədbirlər fonunda inam indeksi ə, barometrini ə, yaratdıq və bunu ə, mütəmadilikdə bir dövrü olaraq tədqiq eləməkdəyik və bu ə, çox yaxşı nəticələr verir və yeri gəlmişdən aparılmış bütün işlərin ə, yekunları ölkə rəhbərliyinə də təqdim olunur. Bizim də ali məramımız ondan ibarət idi ki, Dünyada ümumiyyətlə tədqiqatlara dayanan idarəçilik güclü olur. OECD deyilən, yəni Avropada iqtisadi əməkdaşlıq və tərəfdaşlıq adlı bir təşkilat var. Bu Avropa Birliyi arealında elə bu cür o databazalar üzrə konsepsiyalar, strategiyalar hazırlayan strukturdur. Onların bir göstəricisi var. Onlar deyirlər ki, əhalinin 10000 nəfərinə düşən tədqiqatçı sayı sabit tədqiqatçılar, mövsümi mm -hmm. deyil ondan yuxarı olmalıdır. Və Azərbaycan müstəqillik qazanandan sonrakı dövrdə tədqiqat işləri müxtəlif istiqamətlərdə aparılıbdır. O cümlədən beynəlxalq sifarişli, donor mənbələrə dayanan ə, araşdırmalar da çox olub. Amma bunu sistemli olaraq Azərbaycan Dövlət Başçısının qərarı kimi ki, bir mərkəz təhsil olunur, formalaşır və bu ə, gələcəkdə daim bu istiqamətdə çalışacaqdır. Bu cür olmamışdı. İnam indeksini biz yaratdıq. Biz ə, Bağcan, yəni qayığı sosiologiyası bu ilk dəfə tətbiq olunmuşdu. Yaş 65-in üzərində insanların ehtiyacları və problemləri və dövlət quruluşları və o kateqoriyadakı insanların münasibətləri, dərsliklərin vəziyyəti və ona bizim həm müəllim kollektivinin, həm də şagirdlərimizin münasibətləri. Yeni imtahan modeli, biz bunu böyük bir tədbir kimi də etmişdik və onun prezentasiyasını da real televiziyada canlı yayım etmişdi. Biz onu ictimaiyyətə işləşdirmişdik. Bu işləri görmüşük. Azərbaycan da İslam, onlar, o, o sənədimiz hələ ki təqdim olunmub. O da ə, yaxşı işlərdən biri sayıla bilər. Çünki ə, dünyada dini ə, sferadakı dinamika çox sürətlə dəyişir. Xüsusilə də yaxın şərhdəki məlum problemlər Hı. və indi artıq yaxşıdır ki, adı məna mənada eşid xilafəti o adın unudulması fonunda, amma bu regiona təsirləri, Azərbaycan insanının düşüncələrində hansı təsirlər olubdur? Biz onu da təqdim eləyəcəyik. Media barometri, Azərbaycanda media strukturlarının fəaliyyətinin qiymətləndirilməsi və s. O cümlədən, yəni bütün bunları görməyimizə rəğmən biz beynəlxalq təşkilatlarla əlaqələr qurmağa çalışdıq. Çünki bu leqitimlik üçün çox vacibdir. Xüsusilə də qardaş Türkiyənin 14-ə qədər institutları, universitetləri çevrəsində bu cür beyin mərkəzləri var. Britaniyadan, o cümlədən Amerika Birləşmiş Ştatlarından bir mərkəzlə, həmçinin Rusiyadan, o cümlədən artıq Gürcüstanla əlaqələr. Yəni bunu şaxhaləndirmək, genişləndirmək. 2 il ərzində kollektivin formalaşması, onların bir visionun, bir baxışlar sisteminin yaranması, iş təcrübəsi, dövlət siyasət sənədlərini hazırlamaq potensiallarının yaranması. Bunu təlimlər vasitəsilə müxtəlif bu sahədə olan çox əsaylı insanların, belə demək mümkünsə, qapısına döyərək bu işdə o bilikli adamların düşüncələrini alaraq, təcrübələrini toparlayaraq bax bu mərhələyə gəlmək mümkün oldu. Çox ümidvaram ki Cənab prezidentin iradəsi ilə, onun qərarı ilə, tapşırığı ilə mərkəzə ayrıca bir yer verilibdir. Orda çalışma halında bir çox məsələləri mərkəzin saytının daha populyar olmasından tutmuş, regionda və beynəhalqda beynəlxalq məkanda saylan, istinad olunan, yəni baxın, bu gün biz Qarabağə qayıdış qarısındayıq. Orda databazalar sıfırdan formalaşır. Biz onu düzgün qurmalıyıq. Statistika məsələlərin çox önəmidir. Əgər bütün bu nəzərdə tutulan işləri və yeri gəlmişkən bu ilki planımızda, iş planımızda ə Azərbaycanın 30 illik müstəqilliyinin yubiley ilinin qeyd olunmasına dair hazırlıqdan partiyalarla bağlı işi tədqiq etməkdən tutmuş böyük qaydış məsələlərinə qədər hamsı bizim planlarımızda mövcuddur. Mən düzdürmü? Sadaldığınız bütün bu vəsaitlərə baxıram və görürəm ki, həmişəsinə analitik hesabat. Deməli, söhbət təkcə informasiya toplamaqda yox, eyni zamanda analitikadan gəlir. Tamam, doğrudur. Və onun ardınca mənə ə, yenə də çox mənim üçün də vacib olan bir məqam atğındır. Söhbət böyük qaydışdan gəlir. İstisna olunmur ki, məs işğal işğaldan azad olunmuş ərazilərlə bağlı da sizdə kifayət qədər məlumat var, analistika baş verib və təbii ki, bunun müqabilində artıq siz ilkin olaraq xəj olmasa deyə bilərsiniz ki, böyük qaydış planı ilə bağlı hansı perspektivlərimiz var? Elqar bə həqiqətən də zəfər sənnaməsi millətimizin qürur yeridir. Və yeri gəlmişkən mən parlamentin sessiyasının başlanğıc iclasında qələbəmizi qoruyaq. Onu hifz eləyək. Yəni bu gün sizinlə danışdığımız günlər zəfərimizin əldə olunmasından 90 gün keçir. Yəni bir günkü gündə o təqvimin ə, bəlli 31 gün olmağından ə, istifadə eləyərək deyirik. Yəni 10 noyabrdan ölçəndə 2 gün sonra o 3 aylıq periodu ə, bir kvartala başa vurmuş oluruq. Və o, o hadisəyə qayıtdığımızda bir görürük ki dünyanın qiyməti bizdən geri qalmır. Hərbi xüsusilə donun hərbi texnoloji tərəflərinə və regionda yeni bir geosiyasi hadisə yaratmağa müxtəlif qlobal müzakirələr fonunda yalnız bunun həll olunmasına. Bu bölgədə prezident İlham Əliyevin həyata keçirdiyi o strateji tədbirlərə və s. Amma bununla bərabər qələbəyə sistemli hücumların da olduğunu görməkdəyik. Hərbi meydanda onu əlimizdən ala bilməyənlər uğurumuza informativ, siyasi, mənəvi, psixoloji hücumlar eləməkdədilər. Və xüsusilə də dediyiniz o böyük qaydış məsələlərinə münasibətdə də biz onu görməkdəyik. Əlbəttə Mətanam cənab prezident birinci günün öncə xalqa müraciətində ki, hələ o ərazilər minalıdır və biz sizin hisslərinizi başa düşürük, ora qayıdış duyğusu bu otuz illər ərzində ki, necə o səbirsizlik yaranıbdı, səbirsizləşmə yaranıbdı. Ancaq bununla bərabər elə eyni zamanda o hüsül yaracı qüvvələr ki, müxtəlif o icmalar təqdim edirlər hər günün sonunda. Burada diqqətimi çəkən məsələlərdən biri indi artıq 15000-dən çox müxtəlif o Silah sursatın, o cümlədən minaların zərəsizləşdirdikləri qeyd olunur. Mən isə bilirəm ki, bu rəqəmlər də elə Ermənləri ifşa eləyir. Eri gəlmişkən bunu sizə söyləyəyəm. Lakin böyük qayğıdış ruhunu duyğusunu bütöv cəmiyyətimizdə yaşayır. O cümlədən nit növbədə Ali Baş Komandanın siyasətinin dövlətlərarası münasibətlərinin, xalqla əlaqələrinin hər bir müşavirəsinin, müsabibəsinin ana xəttini təşkil edir prezident Elmaliyev tərəfindən noyabrın 24-də diqqət edin. Hı hı. Yəni o birgə sazişin imzalanmasından 14 gün keçəndən sonra xüsusi qərargah yaradılıbdır. Əlaqələndirmə qərargahı yaradılıbdır və administrasiyanın rəhbəri hörmətli Samir Nuriyev ə, bu ə, deməli quruma başçılıq eləyir və 17 istiqamət üzrə yeri gəlmişəm bu yaxın günlərdə də bu barədə Keçirilən tədbir haqqında informasiya vasitələrinə ə, müəyyən məlumatlar ə, getdi, daxil oldu 17 istiqamət üzrə. Yəni 150-dən çox insan bu proseslərə cəlb olunaraq müxtəlif sahələr üzrə böyük qayıdışın o fundamental əsasını işləyib hazırlamaqdadılar. Bu şəhər quruluşu, kəndlərin ə, necə deyirlər o əvvəlki ə, arxitekturasını saxlamaq mövzusundan tutmuş infrastrukturun yaradıcılığı, həmin o deyilən smart city və ya smart village məsələlərinin nə dərəcədə orada gerçəkləşməsi imkanları, o cümlədən əhalinin ora qayıdışının sosial iqtisadi əsasları, torpaq islahatları, gələcək, yəni o torpaq fondunun fermer iqtisadi investisiyası və s. universitetlər bütövlükdə götürəndə, yəni bu böyük qaydır. Biz onu ə populyar dilə çevirəndə bir 3 model əsasında ifadə eləməyə çalışırıq. Deyirik ki, bu böyük qayıdır, böyük quruculuq və böyük Azərbaycanın formalaşdırılması siyasəti olacaqdır. Bu bizim xarici siyasətimizdə də yeniləşmələrə səbəb olacaq. Regionun arxitekturası da dəyişməkdə Azərbaycanın lideri görürsüz ki, bölgənin 3+3, yaxud 5+1 modelinin bərqərar olmağını istəyir. Kommunikasiyalar sistemi, ticarət əməkdaşlığı, bəlkə də gələcəkdə Ermənistanın var da edilməsi ki, Antitürk və anti-Azərbaycan o istər ikasından iddialarının geri duranda tanıma da baş versin. Bu halda biz hansı ə, qərarları verəcək? Çox ümidvarıq ki, ə, onda da yenə bu ə, xalq, ə, ordu və prezident o birliyə, ali başkomandan birliyə əsasında qərarlar veriləcək də. Amma ən əsası, yəni 800.000-ə qədər artıq sayı çatam küçgünlərimizin ora qaytarılması ilə bağlı mühüm siyasətin formalaşması üzərində dövlət hökumət strukturları birgə çalışmalardadır. O qrupların bəzilərində biz iştirak edirik mərkəz olaraq. Mən bir təmsilçi kimi görürəm ki, əlbəttə biz kollektiv o zəka ilə o, o tədbirlərə çıxırıq, çalışırıq öz tövəmizi verək. Köçkünlərin geri dönüşü ilə bağlı məsələlərin hazırda tədqiqatına geniş bir əsasda indi başlayırıq. Lakin geri gəlmişkən yəni deyim ki, biz eyni zamanda müharibənin ə, o qaynar dövründə ə, eləcə də bu köskünlərimizlə xüsusilə də Qobu qəsəbəsində bu sorğunun birini aparmışdıq ə, və o insanların o qayda ruhunu da görmüşdük. Amma gerçəkləri danışmaq lazımdır. Budundan da ibarət tikilər 30 il ərzində məskunlaşdıqları yerdə bir infrastruktur yaranıbdı. Həyatlarının kökü ora daxil olub. Və bu çox təbii idi. Amma indi ə, Bütün hallarda o vətən hissi, doğmalarının orada ruhu, qəbri, məzarlıqlar, bizim dini yerlər, mədəni abidələrimiz hamısı çağıran qüvvələrdir. Bizim millət də torpağa və doğma yurdə bağlı millətdir. Bizim xalqımızı xarakterizə edən ən mükəmməl keyfiyyətlərdən, xüsusiyyətlərdən biri də budur. Və Əli Baş Komandanın o sonuncu müsabiəsindən çıxış eləsək ki, Şuşanı yalnız mədəniyyət beşiyimiz yox, mənəviyyat beşiyimiz yox hamda siyasətin və idarəetmənin bir güzgüsü, onun bir barometr kimi götürmək. Gəlin kim, e, yəni necə ki, xüsusi təyinatlı qüvvələr halı baş komandanın əmri ilə o yüksəlliyi fəth elədilər. Hər kəs, bütün hakimiyyət qurumlarının təmsilçiləri, yalnız o tənqid olunan insanlar deyil. Eləcə də e, hamı, o cümlədən sosial iqtidar deyilən bir termin var. Yəni iş adamları da, biznes sektorunun təmsilçiləri də, o, o zirvəyə yüksəlməyi bacarmalıdılar. Onu haqq etməyi bacarmalıdılar. Ona görə də hamı bu prosesə töhvə verməliydi. Ancaq mən çox ümidvaram ki, ə, ilk olaraq əlbəttə mənim ə, bu subyektiv mövqeyimdir. Lacan formada ayrı-ayrı -ayr kəndləri bərpe eləyib ə, bir test həyata keçirmək də mümkündür. Ancaq siz diqqət elədiniz ki, cənab prezident qeyd etdiyimiz müsahibədə söylədi ki, Şuşanın o gələcəyini arxitekturasını Onun o necə bizim üçün o siyasi yüksəklik olmağını da dilə gətirərək vurğuladı ki, mən özüm də hələ son qərarı verməmişəm. Deməli, peşəkar mütəxəssis rəyləri çox əhəmilidir. Börcənin tarixi var, onun tarixi ruhu var. Tarixi əsasları var, amma ən başa gələn məsələ xalqın ora dönüşüdür. Biz o məskunlaşdırmanı ermənilərdən fərqli olaraq, yəni zətən sübut olundu və cənab prezident o xarici televiziyalar müsahibəsində demişdi ki, Orda 60 min, yəni civarında erməni yaşayır. Bu deməkdir ki, o ərazini tutmaqla değildi. Onu qurup yarada, vətənə çevirə bilmədilər və bilə də bilməzlər, yəni qeyr mümkündür. Azərbaycan xalqı isə bu qayıdışı ilə onu göstərməli idi. Orda təhsildən infrastrukturə, hamısı bizim üçün sipərdir. Hamısı qoruyucu zireyd, hamısı sənğərdir. Nə dərəcədə onu güclü qura biləcəksə, mənim müəllimim də özü də Qaraqabax ki, bu mənada Dövlət başçımızın və xalqımızın əleyhinə ki biz ora həm də müqəddəs baxırıq və istəyirik ki burda olan hər hansı bir cinayətimiz, bir e, e, qanunsuz əməlimiz ora daxil olmasın, ora keçməsin. Biz ora nə e, elə qura bilərik ki sanki Azərbaycan Qarabağın üstündə qurulur. Yəni bu sözü belə bir məcaz kimi işlətmək istəyirəm ki elə bilinki o raf bir fundament rolunda çıxış eləyir və əgər deyirsək ki müqəddəsdir. Həqiqətən də həm üçün bu təmizliyi, şəffaflığı ə rolunda çıxış eləsin. Qarabağa yalanı aparmıyan, hər hansı bir qüsuru aparmıyan. Ona görə də bizim kimi mərkəzlərin burada üstünə düşən vəzifə və dövlətin tapşırıqları ondan ibarətdir ki, müxtəlif sahələr üzrə ə, araşdırmaları aparsınlar və bu hazırlanan dövlət siyasətinə tövə versinlər. Mənim halımda yekun olaraq başda gələn hmm. sualınız çox həssaslıq cavab tələb elədi. Yekun olaraq. Ədalətli, ləqətlə qanun qanunu və şəffaf və hamının maraqlarını qoruyan. Nə tərkib? Mən biz deyirik ki, o obrazlı bir, bir mərkəzimizin axı, daxili aləmində bu bir ideolojiya çevrilibdi. Bu ə, dəmir yumruq, bu dəmir əl, bu qələbə əli, bu qələbə yumruğu yalnız 44 günçün değildi. O indi də davam eləyir. O qayıdışda da özünü mütləq göstərməlidir. Ona görə də nə tərkib biz bəhəmmə qələbə Əli ilə o qələbə yumruğu ilə ona nail olduq. Qayıdışda tikinti də, quruculluq da, inşaat işləri də, kənd təsərrüfatının bərpası da, su sistemlərinin ölkənin və Qarabağın bütün digər arteriyalarını Azərbaycanın ümumi həyatına, onun e, belə demək mümkünsə cisminə e, birləşməsi də o formula çəsində baş verməlidir. Belə olacağı təqdirdə biz udmuş olacağıq və elə bilin ki, müharibəni silahсыз savaş adında digər miqyasiyə daşımış olacağıq və ə, qısa da olsa bir sualı verib bir qısa bir cavabını almaq istərdim. Hər halda informasiya analitika, bütün bunların hamısı isə ölkədə baş verən hadisələri nəzarətdə saxlamaq imkanı verir. Belə olan halda məs mərkəzin köməyi Milli Məclisin işində hiss ediləcək dəstək olur, qısa da olsa. Maraqlı sualdır. Yalnız onu deyə bilərəm ki, bu yaxınlarda hörmətli Sabih xamda elə bizim ə, belə deməm o planlaşma iclasında bu məsələyə toxundu. Açığı yəni bir ə şəxs kimi belə bir şəkərdə belə bir düşüncədə deyirəm ki, bir insan bir neçə işin eynanda üzərində olsun. Bu təbii ki, həm enerjinin paylanmasıdır, düşüncələrin, vaxtın planlama və sائر məsələlərinə, o time management deyilen məsələyə Hı. çox təsir eləyir. Ancaq bununla bərabər indiki alda bu hələ ki kömək eləyir. <coughs> Çünki milli mərcsin işi də bu pandemiya dövrünə düşməyinə baxmayaraq bu elektron platformalara, virtual platformalara daşınaraq yetərincə millətimizin, dövlətimizin ə, və xüsusilə də bu 44 günlük bu zəfər salaməsi dövründə aktiv oldu. İnsan haqqları komitəsinin ə, sədri kimi deyə bilərəm ki, bir çox məsələləri düşünmüşük, bunu plana daxil etmişik. Onlardan bir qismi tədqiqat əsaslıdır. Biz çox arzuluyuruq ki, ə, kommunikasiyaların açılması, məğri dəyərləri mövzusunda Naxçıvanda ə, sorğu keçirək, tədqiqat aparaq. Və yerə gəlmişkən bəlli səbəbdən ki o tarixi duruma görə Naxçıvan bir qədər uzaq düşübdür, amma bir xarici jurnalist yazmışdı ki, Elam Əliyevin ən böyük qələbələrindən biri də onda oldu ki, Naxçıvanı bu savaşın sonunda sanki Azərbaycanla qaytardı, həm də bu cəhətdən bu coğrafi əlaqənin dəhliizin yaranması fonunda. O ozdən hələ ki kömək edir. Nə zamansa hiss eləyəcəksə ki, ziyan vurur, onda işin birinin üzərində qaralaşacaq. Mən minnətdaram sizə. Çox sağ olun. Siz sağ olun. Yeni də işinizdə uğurlar. Təşəkkür edirəm. Çox məhra. sağ ol. Sosial təcavüzatlar mərkəzinin rəhbəri, millət vəkili Zahid Orucla məsərhəbəli elədiyi mərkəzin işi ilə bağlı danışdıq. 2 illəri tamam oldu və bu 2 il ərzində bəlli oldu ki, heç də azış görməyiblər. Əksinə baş verən bütün hadisələri diqqət mərkəzində saxlayıblar və bu da bizim ölkəmiz üçün çox vacib məqamlardan biridir. Salamat qalın. Əsası odur ki